Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'da ölkə qanunlarını pozan cütlük cəzalandırılıb. Biqaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, Astiazi, Həqiqi və nişanlısı Əmir Muhammed Əhmədi Tehranın Azadlıq Meydanında romantik rəqs edərək videonu sosial şəbəkədə paylaşıblar. Noyabr ayında çəkilən kadrlarda gənc qızın hicabsız olduğu görünür və bunun ölkədə qadınların kütləvi şəkildə hicabı açma aksiyası çərçivəsində edildiyi bildirilir. Qeyd edək ki, İran İslam Respublikasının qanunlarına görə qadınların kişilərlə birlikdə ictimai yerdə rəqs etməsi qadağandır. Bu cəmiyyətdə əxlaqsızlığın təbliği kimi dəyərləndirilir. Bu səbəbdən qanuna zid hərəkət edən cütlüyə 10 il 6 ay həbs cəzası verilir. Onlara həmçinin internetdən istifadə və ölkədən çıxış qadağası qoyulub.